Bugün Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarov və Ermənistanın Xarici İşlər Naziri vəzifəsini icra edən Zöhrab Naxçıvanyan arasında növbəti görüş keçiriləcək. Nazirlər Fransanın paytaxtı Parisdə bir araya gələcəklər. Danışıqlar ATƏT-in Minsk qrupunun həmsədrlərinin İqor Popov, Stefan Viskonti, Andrew Schofer vasitəçiliyi ilə baş tutacaq. Görüşdə ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsi Andrey Kasprişik də iştirak edəcək. Görüş zamanı Ermənistan-Azərbaycan münaqişəsinin həlli üzrə danışıqlar prosesi müzakirə olunacaq. Xatırladaq ki, yanvarın 15-də Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarov ATƏT-in Minsk qrupunun həmsədrləri ilə görüşüb. Hərbi təhsil sisteminin müəyyən sahələrinin inkişafına yardım üzrə NATO-nun müdafiə təhsilinin genişləndirilməsi proqramına əsasən Silahlı Qüvvələrin Hərbi Akademiyasında Alyansın ekspert qrupu ilə işçi görüşü keçirilir. Müdafiə Nazirliyindən verilən məlumata görə NATO-nun ekspert qrupu ilə hərbi təhsil müəssisələrinin müəllimləri dərs planlarının və proqramlarının hazırlanmasına və qiymətləndirməyə dair müzakirələr aparırlar. Yanvarın 17-sinə dək davam edəcək işçi görüşü çərçivəsində yerli müəllimlər açıq dərslər keçirəcək. Sonda isə bu açıq dərslərin ümumi nəzəriyyəsinin müzakirəsi və qiymətləndirilməsi olacaq. Gecə saatlarında Nərmanov rayonu Sabit Rəhman 53-ün vanında yanğın hadisəsi baş verib. Fövqəladə Hallar Nazirliyinə istinadlı xəbər veririk ki, hadisə nəticəsində 2 mərtəbəli tikilinin ərazisində kağız tullantıları 4 kvadrat metr sahədə və yaxınlıqda dayanmış Ford markalı yük avtomobilinin ön hissəsi və 2 təkəri yanıb. Avtomobilin qalan hissəsi yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb. Mənzil daxili qaz sayğaclarının işlək vəziyyətdə olması, sayğacların elektron hissəsinin, kart oxuyucularının, batareya səviyyəsinin, sayğaclarda olan proqram təminatının düzgün işləməsini yoxlamaq məqsədi ilə fevralın 1-dən başlayaraq Azərqaz İstehsalat Birliyi tərəfindən həmin sayğaclara profilaktik baxış keçirilməsi nəzərdə tutulub. Qurumdan verilən məlumata görə, əksər yeni tikilən binalarda qaz sayğacları mənzillərin balkonunda quraşdırıldığından mənzillərə daxil olmaq və sayğaclara profilaktik yoxlama xidməti keçmək zərurəti yaranır. Bəzi hallarda abonentlər mənzildə olmadıqda və ya nəzarətçinin mənzilə daxil olmasına şərait yaradılmadıqda sayğacların işlək vəziyyətinin yoxlanılması mümkün olur. Nəticədə, gözlənilmədən sayğacda yaranan problem fərdi şəkildə qaz dayanmasına və ya abonentlərin şikayətinə səbəb ola bilər. Birlik qaz istehlakçılarından Azərqaz İstehsalat Birliyinin işçisi olduğu halda təsdiq edici vəzifəsi olan mütəxəssislərin qaz sayğaclarına profilaktik xidmətin göstərilməsi üçün şərait yaratmalarını xahiş edir. Bugün Səhiyyə Nazirliyinin İctimai Səhiyyə və İstehsalat Mərkəzində tütündən imtina et mobil applikasiyasının təqdimatına və Azərbaycanda tütünlə mübarizə qanunvericiliyinin təkmilləşdirilməsinə həsr olunmuş dəyirmi masa keçirilib. Masada çıxış edən İctimai Səhiyyə və İstehsalat Mərkəzinin direktoru Qəhrəman Haqverdiyev tədbirin keçirilməsində əsas məqsədin əhalinin diqqətini tütünün yaratdığı təhlükəli fəsadlara yönəltmək və bu istiqamətdə maarifləndirməni daha da genişləndirmək olduğunu deyib. Əhalinin sağlamlığının qorunması, gənc nəslin sağlam böyüməsi və inkişafı, tütün məmulatlarından istifadənin və tütün tüstüsünün ətraf mühitə ziyanlı təsirlərinin azaldılması məqsədi ilə ölkəmizdə kompleks tədbirlər görülür, qanunvericilikdə mühüm dəyişikliklər edilir. Hazırda əsas məqsəd Azərbaycanda 2020-ci ilə qədər tütündən istifadənin 10% azaldılmasıdır. Dünya Səhiyyə Təşkilatının Azərbaycan üzrə ölkə ofisinin rəhbəri Fatoş Handi Harmançı çıxış edərək tütün epidemiyası ilə mübarizənin aktual məsələ olduğunu vurğulayıb. Yanvarın 16-sından 17-sinə keçən gecədən başlayaraq 18-i gündüzə dək ölkə ərazisində hava şəraitinin kəskin dəyişəcəyi gözlənilir. Bunu jurnalistlərə açıqlamasında Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentinin direktoru Umayra Tağıyeva deyib. Onun sözlərinə görə, havanın kəskin dəyişməsinə səbəb ölkə ərazisində aralıq siklinin yaxınlaşmasıdır. Yanvarın 17-sindən ilk olaraq Naxçıvan Muxtar Respublikasından Dağlıq Qarabağ, Qazax, Gəncə bölgəsində bu proses özünü göstərəcək. Şiddətli şimal-qərb küləyinin əsəcəyi, küləyin maksimal sürətinin saniyədə 28-33, ara 1-35-38 metrə çatacağı ehtimal olunur. Umayra Tağıyeva əlavə edib ki, ötən günlə müqayisədə havanın temperaturu kəskin 10 dərəcə aşağı inəcək.
Respublikanın rayonlarında yağıntılı olacağı, sulu qar, qar yağacağı, bəzi yerlərdə intensiv və güclü olacağı gözlənilir. Yanvarın 17-sindən 18-inə keçən gecə rayonlarda yolların buz bağlama ehtimalı var. Eyni zamanda yanvarın 17-sində Bakıda və Abşeron yarımadasında yağıntının sulu qara, qara keçəcəyi gözlənilir. Havanın temperaturu 0-2 dərəcə isti olacaq. O, əlavə edib ki, dənizdə dalğanın hündürlüyü 6-8 metrə qədər qalxacaq.